Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bahırova Aynürə. Arif atası ilə avtomobil salonunda gəzməkdə davam edirdi. Gördülər ki, eyni avtomobilin biri 9000 manat, digəri isə 9500 manatdır. Satıcıdan bu qiymətin fərqinin səbəbini soruşduqda məlum oldu ki, birinci avtomobildə katalitik neytralizator, yəni işlənən yanacaq tullantısını təmizləyən qurğu yoxdur. Demək, istilik mühərrikləri ekoloji problemlər yaradır. Bu ekoloji problemlər hansılardır? Onları necə aradan qaldırmaq olar? Bu dərsdə biz bu suallara cavab verməyə çalışacağıq. Gəlin, hansı mühərriklər ətraf mühiti daha çox çirkləndirir adı altında araşdırma 1 ilə tanış olaq. Araşdırma 1. Hansı mühərrik ətraf mühiti daha çox çirkləndirir? Şəkildə dizel və karburator mühərrikli avtomobillər təsvir olunmuşdur. Bu mühərriklərin xaric etmə borusundan atmosferə atılan yanma məhsullarının miqdarı verilib. Şəkilə diqqətlə baxın. Hansı mühərrik ətraf mühiti daha çox çirkləndirir? Dizel mühərriki yoxsa karburatorlu benzin mühərriki? Göründüyü kimi, zərərli toksik maddələrin havaya buraxılması baxımından karburatorlu benzin mühərrikləri daha öndədir. İstilik mühərrikləri bir növ enerjinin təqribən 30-40%-ni digər növ enerjiyə çevirir, qalan hissəsini isə ətraf mühitə xaric edir. Xaric edilən bu enerji ətraf mühitə ciddi zərər vurur. 1. Yanacağın yanması üçün atmosferdən küllü miqdarda oksigen udulur. 2. Böyük istilik miqdarı ayırmaqla yer səthinə yaxın atmosfer qatının temperaturunu yüksəldir. 3. Küllü miqdarda yanma məhsulları tullamaqla atmosferi, su və ya torpağı çirkləndirir. 4. Yüksək səs-küy yaradır. Tədqiqatçılar müxtəlif nəqliyyat vasitələrinin ətraf mühitə vurduqları zərərin payını şəkildəki kimi müəyyənləşdirmişlər. Məsələn, təyyarələr üçün bu rəqəm 8%, dizel mühərrikli avtomobillər üçün 7%, kənd təsərrüfatı maşınları üçün 7%, dəniz və dəmir yolu nəqliyyatı vasitələri üçün isə 3%, karburatorlu avtomobillər isə 75%. Mütəxəssislər atmosferə xaric olunan zərərli tullantıların miqdarını azaltmaq məqsədi ilə xüsusi katalitik neytralizatorlar hazırlamışlar. Bu qurğu atmosferə atılan dəm qazının miqdarını 80%, azot oksidinin miqdarını isə 50% azaldır. Hazırda nəqliyyat vasitələrinin istilik mühərriklərinin zərərli nəticələri ilə mübarizə bir neçə istiqamətdə aparılır. 1. İstilik mühərrikinin təkmilləşdirilməsi. Eyni mexaniki enerjini daha az yanacaq yandırmaqla əldə etmək. 2. Yanacağın tam yanmasına nail olmaq. Məsələn, benzinin əvəzinə təbii və ya maye qazdan istifadə etmək. 3. Elektromobillərin təkmilləşdirilməsi və kütləvi istifadəsi. 4. Avtomobillərə günəş batareyalarının tətbiqi. 5. Maqnit yastıqlı qatarlarda elektromühərriklərin tətbiqi. İstilik elektrik stansiyalarında tətbiq edilən mühərriklər də ətraf mühitə böyük ziyan vurur. Bu stansiyalar canlı orqanizmlərə zərərli olan maddələr xaric etməklə yanaşı, yer atmosferinin qlobal istiləşməsinə yardım edir. Ona görə də bugün insanın qarşısında duran əsas vəzifə sağlam təbii yaşayış mühitini yaratmaq problemini həll etməkdir. Problemin həlli yollarından biri alternativ enerji mənbələrindən, məsələn, günəş, külək, dəniz qabarmaları və s. enerji mənbələrindən istifadə etməkdir. Beləliklə, bu dərsdə öyrəndik ki, istilik mühərrikləri bizim üçün nə qədər gərəkli olsa da, ziyanı da az deyil. Belə ki, istilik mühərriklərdən istifadə zamanı onlar ətraf mühitə buraxdığı tullantılar ətraf mühitə kifayət qədər zərər vurur. Ona görə də mövcud olan avtomaşınların ətrafı az çirkləndirməsi üçün onların mühərriki həmişə saz olmalı və onlar üçün nəzərdə tutulan yanacaq növü ilə işlədilməlidir. Biz hamımız bunu nəzərə almalıyıq. Beləliklə, dərsimiz sona çatdı. Sağ olun.